Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Toyda gözlənilməz vəziyyət baş verib. Günün xəbərləri xarici ki və istinadla xəbər verir ki, son 10 ayda maskarad temalı toylarına böyük hazırlıq görən cütlük 75-dən çox adama rəqəmsal, 25 nəfərə isə xüsusi hazırlanmış dəvətnamələr göndərib. Cütlük 100-dən çox adamı toylarına çağırsa da cəmi 5 nəfər gəlib. Hazırlanan bütün yemək və içkilərin boşa getdiyini bildirən Mari məyusluqlarını sosial şəbəkədə paylaşıb. Bu vəziyyət sosial şəbəkələrdə böyük müzakirələrə səbəb olub. Kalina Mari sosial şəbəkədə yaşadıqlarını bölüşərək bunları deyib, dəvətnamədəki saat 13:00 idi. Anam 13:15-də mesaj göndərdi və heç kimin gəlmədiyini bildirdi. Biz 14:00-da gələndə yalnız var idi. 40 nəfərlik zalda 5 nəfər var idi. Onlar bu ilin yanvarında nişanlanıb. Kalina və Şeyn qonaqların niyə gəlmədiyini anlaya bilmədiklərini bildiriblər. Üstəlik, gəlməyən qonaqların əksəriyyəti təbrik mesajı belə göndərməyib. Toy görüntülər TikTok-da 7 milyon dəfədən çox baxış toplayıb. Gəlin bildirib ki, belə bir vəziyyətlə qarşılaşmağı düşməninə belə arzulamır.